25 yaşlı məhbus Nurani İbrahimov son mənzilə yola salınır. O, fevralın 12-sində 6 saylı cəza çəkmə müəssisəsində vəfat edib. Ailə üzvləri iddia edir ki, Nurani döyülərək öldürülüb. Göyərmiş rəhdə bədənində, göyərmiş rəhdə izlərdir. Bilinir ki, vırılıb, uşağımız vırılıb, döyülüb. Bunu döyüblər, vırıblar, əziblər. Pres xatırdan çıxa bilməyib, ölüb. Şəkillər də var, hamısı təpi izlərdi. Bədəni göm-göy idi, pis vəziyyətdə idi qardaşlar. Bu açıq aydın görünür ki, döyülüb bu əməlli başlayıb. Atası Fuad İbrahimov bildirir ki, Nurani əvvəllər 2 saylı cəza çəkmə müəssisəsində saxlanırmış. Qəfil bir qərarla onu 6 saylı müəssisəyə köçürüblər. Etap, həmin gündə etap günüdür idi. Təcili etap elədilər, apardılar ora. 6-cı kolonda. 6-cı kolonda da 3-4 gün qaldı, yanına getdi, bıraxmadılar. Yemək apardıq, dedilər bizdə hər şey var. Bundan bir neçə gün sonra isə onun ölüm xəbərini alıblar. Amma doğmaları ehtimal edir ki, Nuraninin ölüm xəbərini onlara geç çatdırıblar. Ədliyyə Nazirliyinin İnsan Haqları və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Faiq Qurbanovun sözlərinə görə Nurani İbrahimov müalicə müəssisəsində mədə ağrılarından vəfat edib. Faiq Qurbanov bildirib ki, işgəncə iddiasından asılı olmayaraq bu məsələ araşdırılır. Nurani İbrahimov 2011-ci ildə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirli bilinib və 7 il müddətinə azadlıqdan məhrum edilib. O cəzasının 5 ilini çəkmişdi.